أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Değerli dinleyiciler, ettiğimiz bütün amellerin qeydə alınmasına iman etmişik. Necə ki Allah'a və onun resuluna, bu onun mələklərinə, axirət gününə iman etmişik və imanımızdan biri də budur ki, nə edirik, görürük, hiss edirik, bütün bunlar qeydə alınır. Ona görə də möminlər Nə yaşayırlarsa, ona fikir verirlər. Diqqətli olurlar, çünki heçinə əbəsi yer keçmir və heç bir gördüklərimiz, etdiklərimiz boşuna qalmır. Qeydə alınır və hesabı veriləcək. Ya mükafatı, ya cəzası. Nəzər ki, Allah Subhanahu taala Qurani-Kərimdə fərqli yerlərdə buna işare etmişti. Misal olarak El İnfitar suresi 10 ve 11. ayeleri delil getirme olar. <laughs> Allah Subhanahu taala hemen ayada buyurur. İki ayada. Euzu billahi minash shaytanir Ve inna aleikum lahafizin. kirâmen katibin. Hakikaten de siz nəzarət altındasınız qorumadasınız 2 qeydə alan hörmətli mələklərimiz tərəfindən el-infıtar on 11-ci ayələr Allah subhana taala burada həm sahibi bildirdi 2 mələk hörmətli mələk kiraman 2 hörmətli mələk tərəfindən nəzarətdesiniz qoruma altındasınız <laughs> Qaf suresi 17. ayede ise biraz da buna aydınlık getirerek böyle buyurur. İz yatalak kal mutalaqiyani an el-yemini ve an şimali qa'id. Sizin sağınızda ve solunuzda durmuş her neyi alan Nəzərlətçilərimiz vardır. Sağınızda və solunuzda durmuş hər nəyi qeydə alan mələklərimiz vardır. Hər nəyi qeydə alın. <laughs> və ona görə də Allah Subhanahu taala hələ Zəlzələ surəsində "Fə men ya'mal misqala zarratin khayran yara" Və men yəmal misqala zerratin şerran yara deyə buyurmuşdu. Kim zerrə qədər zerrə toz danəsinə deyirlər havada olan toz danəsi. Kim zerrə qədər yaxşı əməli vardırsa onun mükafatını alacaq və zerrə qədər də pislik etmişdirsə onun cəzasını çəkəcəkdir və yaxud da halallaşacaqdır. Deməli Hər nə qeydə alınır, dəyərli insanlar. Bütün əməllərimiz qeydə alınır. Bu qeydə alınan əməllərimiz aləmlərin Rəbbi Allah'a hərəsi bir formada e, e, huzuruna qaldırılır. Vardır illik əməllər, yəni bir ilin əməli o Şaban ayında qalxır o bir illik əməldir. Yəni tam bir kitab, bir ilin kitabı. Bir də var həftəlik. Həftəlik hesabat. Bir də var gündəlik hesabat. Bax, bugünkü dərsimizdə gündəlik hesabatı toxunacağı. Növbəti dərsdə ola bilsin ki, həftəlik hesabat barəsində danışılsın. Bu gün gündəlik hesabatdan danışılacaq. Dəyərli insanlar, Əvvəlan bizim Rəbbimiz olan Allahın adlarındandır El Alim. Yəni hər nəyi bilən. Nə baş verir, hər nəyi bilir. Bu insan şuuruna, təfəkkürünə sığmayacaq bir gücdür. Bir qüdrətdir. Təsəvvür edirsənmi kainatın ən kiçik hissəsində insan yaşayır. Ən kiçik hissəsində. O qədər ki Hətta insanların hara da olduğunu nə qədər məxluqlar axtarıb tapa bilmirlər heç. Yad planetlilərin əksəriyyəti insanları uzun zamanlar axtarıb heç tapa bilməyiblər. O qədər kiçik bir yerdə Rəbbimiz bizi gizlətmişdi. Kainatın kiçik hissəsində biz yaşayırıq, dəyərli insanlar. Necə böyük və əzəmətli kainat var. Necə böyük planetlər var deyir ki, Yer onun qabağında qum dənəsi kimi kiçikdir. Bax, biz o kiçiyin içində gizlənmişik. İndi görün, bu qədər məxluqlar ki var, onların bütün əməlləri Allahın onlardan xəbəri var. Hər kəs nə ilə məşğuldur, kim nə edir, kim zülm etdi, kim rəhmət etdi, hamı qeydə alınır. Fə təbârakallahu əhsanul xâliqîn. Yaradanların ən gözəli necə də mübarəkdir. O hər nədən xəbərdar, hər nəyi bilən və alim olan Rəbbimiz. Həqiqətən də o səcdə etməyə, bəlkə də bir ömür üzü yerə sürtərək huzurunda əyilməyə layiq Allahdır. Dəyərli insanlar, o Rəbbimiz hər nəyi bilməsinə baxmayaraq Onun adlarından biri də El-Adildi, yəni ədalətli. Bax, ədalət adına görə o bizim əməllərimizi qeydə aldırır. Yoxsa onun ehtiyacı yoxdur, qeydə aldırsın, birdən yaddan çıxar və ya hətta ki mən bilin bu nə ilə məşğul olub, haradan bilin ki nə ilə məşğul olub. Xeyr, bu Allah'a aid deyil. At-Tagabun surəsi 18-ci ayədə bələ keçir. Əl-Alimul al Geyb və Şehadətül Azizül Hakim. Bütün geybi və aşkarı bilən, yenilənməz qüdrət sahibi və hikmətli olan Allahdır. Bütün geybi və aşkarı bilir. Bütün bunu bilməsinə baxmayaraq qeyd aldırır. O qeyd almaları bizə görədir. Sabahları insan deməsin ki mən o əməl heç yadıma gəlmir. Mən onu etmişdim ki, mən belə şey etməmişəm və yoxdur ki insan unutqandır axı. Cəhənnəmdə əzab çəkərsən, ola bilsin ki düşünsün ki mən niyə bura düşdüm ki? Nə etmişdim ki? Axı hər kəs özünü yaxşı bilir. Bax, aləmlərin Rəbbi Allah elə məhkəmə quracaq ki, dəyərli insanlar İnanın, məhkəmənin sonunda Allah Subhanahu taala deyəcək: Kitabı verin ona, öz kitabını, yəni bütün əməllər kitabçasını. Verin ona və o özü gedəcəyi yerə getsin. Kitabı verilmiş insan özü cəhənnəmə doğru gedəcək. Bax, məhkəmə elə qurulub ki, heç kəsdə zərrə qədər şübhə, narahatlıq qalmayacaq ki, görəsəm mənim Yaxşı idim yoxsa pis idim? Sübut olacaq ki, sən cəhənnəm əhlisən. Bax, özümüz özümüzə sübut olacağıq. Dərisi ona sübut şahadat verəcək. Bədən üzvləri şahadat verəcək. Çünki məhkəmə elə ədalətlə qurulacaqdır. Biz ona görə də Allah'a yalvaranda heç vaxt deməyək: "Allahım, qiyamət günü ədalətinlə Mənəm hökümümü ver. Heç vaxt heç ki bu sözü deməsin. Hətta peyğəmbərlər bu sözü desələr başları bəla çəkəcək. Çünki insan ədalətə galsa heç vaxt o gözəl cənnəti haqq etməz. Çünki cənnət inanılmaz bir yerdir. Onu qazanmaq üçün insanın yemək yeyib yatmasına dəyməz. İnsan onun qiymətini bilsə və Allah da desə ki, kim Qazana bilsə ona verəcəyəm, heç kəs qazana bilməz. Çünki ora çox bahalıdır. Yəni ora baxmağın özü bir zövqdür. Nəinki onun içində yaşamaq. Ona görə də dəyərli insanlar yalnız Allah rəhmedib öz qullarını cənnətə salacaq. Ona görə Allah'a belə dua edək ki, Allahım, mənə rəhmet həmən gün, günahlarımı bağışla. Bəli, dəyərli insanlar. Deməli, bizim aməllərimiz Rəbbimizə qalxır. Bir illik əməldir, o Şaban ayında qalxır və həftəlik aməllərdir və gündəlik aməllərdir. Gündəlik aməllərin özü 4 mələk tərəfindən nəzarətdədir. 4 mələk. Yəni bizim mələklər ki var kitabda oxuduq, Qurandan oxuduq, 2 sağ ə e, e, sağ və sol mələklər 2-dir. Həmin bu 2 mələklər növbəsi vardır. Səhər növbəsi, axşam növbəsi. Deməli səhər növbəsində 2 mələk olur, həmişə 2 mələk olur. Səhərdə 2, axşamda 2, bu etdi 4 mələk. Deməli bizim əməllərimiz 4 mələk tərəfindən qeydə alınır. 2-si gündüz İkisi akşam çağları. bunun delili Abu Hurayra radıyallahu anh'unun rivayet ettiği ve hadisinden de aleyh olan yani sehi olan bütün imamların rivayet ettiği bir hadistir ki Resulullah sallallahu aleyhi ve sellem orada böyle buyurmuştur. Yetaakabuna fikum melaiketun billeyli ven nahar. Yectemi'un fi salati'l fecr ve salatil asri. Siz iki gündüz iki akşam meleği tarafından nezarettesiniz. Onlar sübh namazıyla esir namazı arasında değişilirler. Thumma ya'rucu lezine batu fikum feyes'eluhum ve hum Və o daha yaxşı bilirsiniz ki, necə tərk etdiniz. Qulugum. Və onlar sonra Rəb Rəbbinə doğru qalxarlar. Və onlar Rəbbinə qalxdıqda Allah onlardan soruşar. Mənim qulumdan ayrılarkən o nə edirdi? Bax bu yeri diqqətlə yadda saxlayın. Mənim qulumdan ayrılanda qulum nə edirdi? Deməli, süb namazında süb namazı qılın azanı veriləndə, süb azanı veriləndə gündüz mələkləri gəlir. Gündüz mələkləri gəlir, olurlar 4 mələk. Onların dördü süb namazında onun sahibi, yəni o insan kimdirsə, sən, mən. Onunla birlikdə süb namazını qıldıqdan sonra mələklər də onun arxasınca Namazı qıldıqdan sonra gecə mələkləri qalxır, gündüz mələkləri növbəyə keçir. Və axşamüstü əsir namazında da həmin sübhdə gedən mələklər qayıdır. Və əsir namazını səninlə birlikdə dördü də qılırlar. Gündüz mələkləri artıq çəkilir Rəbbinin yanına, gecə mələkləri növbəyə keçir. Deməli, süb namazı əsr namazında növbə dəyişdirilir. Süb namazı növbə, əsr namazında növbə dəyişdirilir. Belə olduğu təqdirdə bir gün Allahın Resulü sallallahu alayhi və sallam demişdi. Bir insan əsr namazına, əsr namazını förtə verərsə, gecikdirsə O adam sanki bütün dünya ve içindekiler onun idi, onu itirip. Sahabeler dehşete gelirler. Ya Resulullah, dünya ve onun içindeki her ne onun idi, onu itirdi, onu itirip kimi, yani zerere düşübdür. Yani bu niye bu kadardı? Bak Allah'ın Resulü sallallahu aleyhi ve sellem bunu deyir. Deyir, Sən əsir namazında səni 4 mələk müşayiət eləyir. Gecə mələkləri gəlir, gündüz mələkləri nə birlikdə səninlə əsir namazını qılır. Onlar gündüz mələyi Rəbbimizin huzuruna gedəndə Rəbbimiz onlardan soruşur: "Qulumu tərk edəndə o nə edirdi?" O mələklər deyir: "Allahım, Biz onun yanına gedəndə də namaz qılırdı, yəni süb namazını. Biz ondan ayrılanda da namaz qılırdı. Yəni biz onu gecə gündüz namaz qılan gördük. Allah öz yanındakı o mələklərə deyir: Görürsünüzmü mənim qulumu? Yəni sanki sənin Rəbbin səninlə fəxr etdi. Bax, Allahın səninlə axir ətməsi kimi. Yəni səninlə Allahın, eee, necə deyirlər, sevinci yaşaması. Bunu itirmək nə deməkdir? Əks təqdirdə sən namaz qılan deyilsənsə və ya xuddakı əsri vaxtında qılmırsansə, ki, bəzi insanlar əsr namazını zöhr namazının ardınca qılırlar. Dəyərli insanlar, heç vaxt bunu etməyin. Bu doğru əməl deyil. Zöhr namazının ardınca əsri səfərdə qılmaq olar, cihadda qılmaq olar və ya xürdəki nadir də qılmaq olar çünki Allahın Rəsulu bir dəfə eləyib. Bunun da səbəbi xəstə ola bilərsən, yorğun ola bilərsən, nəsə bir hadisə oldu bir dəfə belə ola bilər olsun. O demək deyil də ömürdə bir dəfə ya. Yəni nadir ola bilər. Ardıcıl belə şeylər etməyin. Əsər namazını əsir vaxtı qılın. Əsrin vaxtı təqvimdə göstərilmişdi. Hətta əsir namazı üçün alamələrin Rəbbi Allah xüsusi bir aya endirmişdi. Hafizu alassalavati wasalatil wusta. Namazların hamısına diqqət edin. Xüsusilə orta namaza, yəni əsir namazına. O Beş namazın ortası sayılır. Bakara surəsi 229-cu aya. 239-cu aya üzr istəyirəm. Deməli Allah Subhanahu taala əsir namazını burada xususiləşdirdi, dəyərli insanlar. Əsir namazını vaxtında qılın. Əsir azanı vaxtı, zöhrün ardınca əsir qılmayın. O əsir sayılmır. Səfərdə olsan sayılır. Xəstə olsan sayılır. Amma ardıcıl edirsənsə sayılmır. Çünki Allah Subhanahu taala Qurani-Kərimdə buyurmuşdur ki: "Namaz möminlərə xüsusi vaxtlarda əmr olunmuşdur." Deməli, hər birinin öz zamanı vardır. Namazların vaxtını qarışdırmaq olmaz. Bir də ki, təsərrüf edirsən, sən əsir vaxtı əsri qılmadın. Mələklər də ayrılanda deyəcəklər: "Allahım, həmin vaxtı o" Nəbilim, domino oynuyurdu. Futbol oynuyurdu. Filmə baxırdı, nə edirsən onu deyəcək. Xörək yeyirdi, yatmışdı. Ola bilər yatman şərqi yatmaq yatmaq olub. Yəni namaza hazırlaşmısan əsri qılasan, amma yatıb qalmışsansa, hə, onda üzr var, güzəşt var. Amma zətən dursan da əsri qılmayacaq bilisənsə, o zaman yatıb qalmışdı. Filimə baxırdı, nə bilim nə edirdi. İndi siz təsəffür edin. Hə. Bax, Allahın Resulu, bu adamsın dedi. Dünya sənin idi, hamını itirdin. Çünki Allahın sənin adıvı fəxrlə deməsindən məhrum oldun. Necə? Yatmışdı. Mən ona əsri qıl. Əsir namazına diqqət et demişəm. O futbol oynayırdı. Nə biləm, idarədə idi. İşim var deyirdi. Bax, dəyərli insanlar. Aləmlərin Rəbbi Allah'a əməllərimiz qalxır. Bu deyilənlərin heç biri nağıl deyil ha. Yəni bir əfsanə deyil. Bizim iman etdiyimiz çiçi? Məhəmməd sallallahu alayhi və sallam bunu rivayet edib və hədis bütün qaynaqları ilə səhihdir bütün qaynaqları ilə. Yəni biz necə ayaya inanırıqsa, bu hədisin də doğru olduğuna inanırıq. Ona görə dəyərli insanlar, bu əbəs sözlər deyil. Şeytan bizi tovlayıb üstündən keçirtməsin. Ay nə bilim, bu danşan kimdir? Nə bilim, nə deyirlər? Hərə bir söz deyir, hərə bir söz deyir, nə deyil. Hərə bir söz danışır dünyada da. Biz yaşamırıq. Hələ bir söz deyir. Biz öz işimizi görmürük. Biz doğru bildiyimizi edirik. Necə ki digər işlərdə, dinlə də belə olmalıdır. Hələ bir söz danışır, danışsın da. Şeytan varsa, deməli əlbəttə ki hələ bir söz danışacaq. Sən niyə hələ hər ayə qulağa asırsan ki? Niyə hər kəsə qulağa asırsan ki? Sən Qur'anə qulağa as? Səhih hədislərə qulağa asdı? Bir də bax gör səhabələri necə ediblər bu əməli. Sən niyə hər kəsə qulaq asırsan ki? Ona görə dəyərli insanlar, beş vaxtı namazın, beşini də vaxtı vaxtında qıl və unutma ki, sənin əməllərin hər gün 2 dəfə Allaha məruzə edilir. Məruzə edilir. Hələ kitab qalxmır. Kitab qalxan günü qalxan hadisəsi növbəti dərsimizdə aydınlıq gətiriləcək. Deməli, qeydə alan mələklər kitaba yazan mələklər özləri yerlərini dəyişir. Kitab hələ bizdə qalıb. İndi kitab da deyəndə heç, yəni kitab sözü yazılan mənasını verir. Məktub, yəni yazılan. İndi o kitab Allahın kitabıdursa, o hansı texnologiya ilə yazılır? İndi siz düşünün, bizim bugünkü texnologiyalarımız bəlkədə bəlkədə hələ biz onun haqqında belə düşünmək qədər ağlımız yoxdur. Allahın yazdırdığı elə bir şeydir. Çünki Allahın yazdırdığı boş yazı deyil ki, misal üçün Fatimə, Əhməd filan işi gördülər, xeyr. O kitab necə kitabdırsa, hansı texnologiyadırsa, orada yazılanlar elə yazılır ki, onu sən edərkən baxışların da görünür. Həmin vaxtı ürək döyüntündə görüb hiss olunur. Həmin vaxtı sənin bədəninin onçu funksiyasında nələr baş verir hamı qeydə alınır çünki ola bilsin ki bir insan bir işi görəndə bədəni ağrıyıb ona görə qaşqabağını tökmüşdü onların hamısı orada sübut olunur ki bu adam qaşqabağını sənə tökməmişdi bu adamın canı ağrıyırdı bax onun ağrıyan yeri Bağ filan damarında qan donmuşdu, getmirdi. O ona sancı verirdi. O ona görə qaşqabağını tökmüşdü. Sən isə o mənə qaşqabağını töküb deyib gedib onun qeybətini etdin. Bax, yəni Allah məhcəməsində bizim aməllərimiz bu şəkildə qoyulacaq. Dəyərli insan, yoxsa dünyadır aldadıq. Mən ha, mən belə etməmişdim, yalandan and içmələr kimi və yaxud da insan var, o qədər həyahsızdır ki, boynuna qoymaq olmur gördüyü işi. Orada heələ şey yoxdur. Orada sənin qan dövrəninə qədər, sənin e, təzyiqinə qədər, sənin böylək daşına qədər hamısı nəzərə alınır, dəyərli insanlar. Ona görə qorxaq o günlə ki bizi məhkəmə edən Allah olacaqdır. Allahın elminin qabağında insan yalnız çöküb dayanacaq. Çökəcək, dayanacaq. Çünki bütün bədəni danışacaq. Ona görə dəyərli insanlar, əməllərimiz, gündəlik əməllərimiz süb namazından əsər namazına növbə dəyişən mələklər tərəfindən qeydə alınır və Rəbbimizə hər namazdan sonra məruzə edilir. Ona görə bütün namazlara diqqət edək, xüsusilə süb və əsər namazlarında mələklərin dəyişib Rəbbimizlə Rabbimizin huzuruna gedib hesab verəcək bir məsələmiz təyin olunur. Ona görə yüngül yanaşmayaq, etdiyimiz əməllərə baxaq. Çünki o əməldə nə qədər gözəl şeylər yazılsa, biz ona görə daha çox sevinəcəyik. Allah Subhanahu taala bizim gündəlik əməllərimizi nur ilə doldursun. Assalamu aleykum və rahmetullahı və bərəkətu.